Atmaqsın başımdan bəd fikirləri, torpağa baxıram çəmən yamyaşıl. Elə bil dənizdə nə həq qazandır, məzraya sığmayır, qaynayıb daşır. Təslin yaz mövsümü güllü vaxtıdır, ağaclar çəhrayı bəyaz çiçəkli. Yorğun ürəyə də təzə qan gəlir, ürək arzu dolu min bir diləkli. Tamam unutmuşam bəd xəbərləri, azadam hər cürə qara qorxudan. Bəlanı göndərən Tanrısa əgər, əvəzlə edəcək bizi qorxudan. Təlaş içindədir sarayda tustaq, dünyaya hökm edən şahlar, tiranlar, ulduz savaşına hazırlaşanlar, məzlum insanları əzən qıranlar. Kimsə saraylardan çarə gözləmir, qorxuya düşənlər bu dərdə neylər? İnsanlar Allahdan imdad diləyir, hər yanda göyləri açılıb əllər. Uçaqlar uçmayır, gəmilər üzmür, təcil olunmuşdur hər el, hər ölkə. Ruhun zamanı tək hər kəs təlaşda, qiyamət gününün məşqidir bəlkə.